Azərbaycandan Rusiyaya uçuşlar dayandırıldığı üçün müğənni Şəbnəm Tovuzlu ziyana düşüb. Bu barədə ifaçı olaya açıqlama verib. O bildirib ki, Rusiyada 7 toyda oxumalı imiş. Vəziyyətim çox pisdir. Hazırda martın sonuna kimi Rusiyada 7 toyum naməlum vəziyyətdə qalıb. Çox pis olmuşam. Toy sahibləri də çarəsizdir. Bilmirəm necə olacaq. Xeyli biletimiz 50.000 manata yaxın qonorarım batdı. Qeyd edək ki, beynəlxalq uçuşlar zamanı yaranan risklərlə əlaqədar Rusiyanın Federal Hava Nəqliyyatı Agentliyinin tövsiyəsi ilə Rusiya aviyyəşirkətlərinin Azərbaycana reisləri qeyri-müəyyən müddətə dayandırılıb. Sevgini qısqancılıqla ölçməyik. Kişi qısqanırsa, deməli sevir fikri yalandır. Qala TV Axşam Azəstinadən xəbər verir ki, bu sözləri müğənni Sevda Yahyayeva səhər mərkəzi proqramında deyib. Müğənni kişi-qadın münasibətlərindən danışıb. Sevda aparıcı Tural Əsədovun kişi özünə güvənmirsə, başlayır qısqanmağa sözlərinə razıyam elədi cavabını verib. Dedələrdən, babalardan belə görmüşük, evdə son sözü kişi deməlidir deyə ifaçı əlavə edib.